müəllim, bu uşaq pulu ilə bağlı söz söhbət zənginir. Bax, sizcə verilə bilər. Bilirsiniz, bilirsiniz, bu məsələ əlbəttə ki, diqqətlə araşdırılır və təbiidir ki, müvafiq qərar qəbul edilməyəcəkdir. Amma mən istəyərdim ki, siz bir məsələni də bilərsiniz. Azərbaycan hökuməti və Azərbaycan dövləti az təminatlı ailələrlə əlaqədar olaraq böyük bir layihə həyata keçirir. Az təminatlı ailələrin əksəriyyəti də çox şav olan ailələrdir. Azərbaycanda ünvanlı sosial yardım həyata keçirilir və çoxlu sayda Azərbaycan vətəndaşları ünvanlı sosial yardımları alırlar. Və ünvanlı sosial yardımdan faydalanan ailələrin əksəriyyəti də çox şaxlı ailələrdir. Uşaq pulu verilmir məntiqini mən sadəcə olaraq bu mənada qəbul etmək istəmirəm. Ona görə ki, ünvanlı sosial yardım mahiyyət etibarilə çox şaxlı ailələr üçün həm də nəzərdə tutulub. Çünki çox şaxlı ailələr əksər hallarda həm də az təminatlı ailələrdir. Beləliklə də bir mənalı şəkildə Azərbaycanda uşaq pulu verilmir demək ki, fikrini ortaya qoyulması düzgün olmazdı. Azərbaycan hökuməti çox şaxlı ailələri diqqətdən kənarda saxlamayıb, bugünə qədər saxlamayıb və bu gün də həmin siyasət həyata keçirilir. Əgər siz bunu uşaq pulu formasında ifadə etmək istəyirsinizsə, güman edirəm ki, bu məsələ araşdırıla bilər və müvafiq qərar qəbul oluna bilər. Bir daha mən bildirmək istəyirəm ki, Azərbaycanda bütün az təminatlı ailələrin dövlət tərəfindən güzəşt alması mexanizmi və formaları mövcuddur.